Hərarətin yüksəlməsi orqanizmin infeksiyayla mübarizəyə başladığını, yüksək hərarət isə orqanizmin onun öhdəsindən yaxşı gəldiyini göstərir. Hərarət orqanizmin xəstəliyə qarşı reaksiyasıdır və immunitetin sağlam olmasını göstərir. Bu səbəbdən qorxu hissi keçirmək lazım deyil. Lakin onun süni şəkildə salınması orqanizmin müdafiə qabiliyyətini zəiflədir. Ona görə də ciddi səbəb olmadan, yəni termometrin göstəricisi 38 dərəcəni keçmədikdə dərman verməyə ehtiyac yoxdur. Qızdırmanı salmaq üçün daha təsirli təbii üsullar var. Yüksək hərarət zamanı görülən ilk 5 tədbir. Paltarlarına diqqət edin, üzərindəki çox geyimləri çıxarın. Bol miqdarda su və sulu qidalar qəbul etməsini təmin edin. Olduğu mühitin istiliyini 21-22 dərəcə arasında saxlamağa çalışın. 29-32 dərəcə istilikdəki ilıq su ilə duş aldırın və ya yaş bezlə kompres edin. Hərarət 38-i keçməyibsə, hərarət salan həblər verməyin. Əgər uşaqda hərarətlə bağlı sudurqa kimi problemlər yoxdursa. Moruq mürəbbəsi qızdırmanı salmaq üçün ən yaxşı vasitələrdən biridir. Moruğun tərlədici və qızdırma salıcı təsiri tərkibində külli miqdarda asetil salisil turşusunun, təbii aspirinin olması ilə əlaqədardır. Bu turşu moruğun budaq və ya yarpaqlarında daha çoxdur. Sintetik aspirindən fərqli olaraq təbii asetil salisil turşusu uşaqlar üçün zərərsizdir. Mədənin selikli qişasını qıcıqlandırmır, qanı durulaşdırmır. 2 xörək qaşığı qurudulub xırdalanmış moruq budaqları bir Təkən qaynar suda dəmlənir, gün ərzində qurtum-qurtum içilir. Moruq kimi portağalın da tərkibində təbii asetil salisil turşusu var. Yarım orta portağalın şirəsi sıxılaraq üzərinə 4-də 1 stəkan ilıq su tökülür və dərhal içilir. Onu gündə 3-4 dəfə qəbul etmək olar. Təbiətdə tərkibində aspirin saxlayan bitkilər çoxdur. Söyüd qabığını dəmləyib içdikdə qızdırmanı salır, baş ağrısını, oynaq və əzələ ağrılarını aradan qaldırır. Söyüd budaqları toplanıb yuyulur, qabığı soyulur və qurudulur. 1 litr qırmızı şərabə 50 qram qurudulmuş söyüd qabığı qarışdırılır və 3 həftə dəmlənir. Qrip və qızdırma zamanı gündə 2 dəfə 4-də 1 stəkan qəbul edilir.